bir çıxışdan sonra 9-cu sıradadır. Bəli, mən qeyd elədim, öz kebabçı yalnız bir çıxışdan sonra 9-cu sıradadır. Çünki 22 tamində 850 bal bu ümumiyyətlə yalnız Delfin Ledunun çıxışı ilə müqayisədə geri qalan nəticədir. Ondan sonraki nəticələrə baxanda ən yüksək nəticələrdən biridir. Böyük Britaniya idmançısını görürük. Smith. Əvvəlki iki elementdə də Böyük Britaniyanın iki ayrı-ayrı idmançısının çıxışını görmüşdük. Çıxış barədə bir söz deyim, amma bircə onu demək olar ki, belə idi.